Müdafiə Naziri Zakir Həsənov Pakistan İslam Respublikasının Birləşmiş Qərargah Rəisləri Komitəsinin sədri General Nadim Razanın dəvəti ilə bu ölkəyə rəsmi səfərə gedib. Səfər çərçivəsində Zakir Həsənovla Pakistanın baş naziri İmran Xan arasında görüş keçirilib. Görüşdə dövlətlərimiz arasında əlaqələrin inkişafında ölkə rəhbərlərinin səmimi dostluq münasibətlərini mühüm rol oynadığı vurğulanıb. Azərbaycan-Pakistan hərbi əməkdaşlığının yüksələn xəttlə inkişaf etdiyini qeyd edən nazir Azərbaycanın ədalətli mövqeyini beynəlxalq təşkilatlar tərəfindən daxil olmaqla bütün səviyyələrdə dəstəklədiyinə görə pak sta rəhbərliyinə və xalqına minnətdarlığını bildirib.